Ermənistan baş naziri bizə 7 şərt qoymuş. Birincisi, sən kimsən ki, bizimlə şərt dili ilə danışırsan? Əgər biz onunla şərt dili ilə danışmaq istəsək, onun siyasi ömrü çox çəkməyəcək. Amma mən demişəm ki, bu cəfəng şərtləri biz rədd edirik. Amma bizim bir şərtimiz var, bizim torpaqlarımızdan qeyd şərtsiz çıxmalıdır və tam çıxmalıdır. Necə ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrində öz əksidir. Əgər onlar beynəlxalq hüququ yerə vururlarsa, biz niyə beynəlxalq hüququ gözləməliyik? Biz də yerə vuracaq. Amma axırı pis olacaq olmaq. Onlar yeni böyük müharibəyə hazırlaşırlar. Bizdə operativ məlumat var, kəşfiyyat məlumatı var. Biz bilirik bizim ətrafımızda nələr baş verir, bilirik və bilməliyik. Bizim xüsusi xidmət orqanları çox səmərəli işləyirlər. Həddindən artıq səmərəli işləyirlər. Bu qədər deyə bilərəm, bundan artıq deyə bilmərəm. Onlar üçün Tovuz hadisələri növbəti dərs oldu. Əgər yeni dərs almaq istəyirlərsə, biz buna hazırıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.